Ermənistan Tinisar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyinin yaradılması xəbəri bir neçə məsələni gündəmə gətirib. Sirir deyir ki, bu qurum İqtisadiyyat Nazirliyi yanında idarə şöbə idi və inisarçılığa qarşı effektiv iş görə bilmirdi. Görəsən, agentlik olduqdan sonra inisarçılıq azalacaqmı? Bu agentliyin yaradılması inisarçılığı istehlakçıların haqlarını qorumağa xidmət edəcək. Ümumiyyətlə, bu qərar nələrin ucuzlaşmasına səbəb ola bilər? Məsələn, internet və başqa xidmətlərin ucuzlaşması baş verə bilərmi? Mövzunu Dobali Foğaza şərhədən iqtisadçı Elçin Qurbanov bildirib ki, yeni yaradılan Azərbaycan Respublikasının prezidenti yanında Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyi Antinisar Haqsız Rəqabət Dövlət Satın Almaları reklam açıq məkanda reklam istisna olmaqla standartlaşdırma, metrologiya, texniki tənzimləmə, uyğunluğun qiymətləndirilməsi, akkreditasiya keyfiyyətinin idarə edilməsi, istehlakçıların hüquqlarının müdafiəsi və istehlak bazarına nəzarət sahələrində dövlət nəzarətini və tənzimləməsini həyata keçirən mərkəzi icra hakimiyyəti orqanıdır. Onun sözlərinə görə Nazirlər Kabineti yeni agentliyin əsasnamə layihəsinin normativ hüquqi aktlara uyğunluğunu təmin etməklə 2 ay müddətində hazırlayıb ölkə prezidentinə təqdim etməlidir. Bundan başqa öncəki qurumun balansında olan dövlət əmlakının yeni agentliyin balansına verilməsini 2024-cü il dövlət büdcəsi haqqında qanunun tətbiqi ilə bağlı ölkə prezidentinin müvafiq fərmanından irəli gələn xidmət üçün nəzərdə tutulmuş maliyyələşmənin qalıq hissəsinin agentliyə ayrılmasını təmin etmək üçün tədbirlər görməli, həmin fərmandan irəli gələn digər məsələləri həll etməlidir. Qurumun ayrıca agentlik kimi fəaliyyət göstərməsi, qurumun fəaliyyət istiqamətlərinin müstəqil həyata keçirilməsinə və daha müfəssəl hüquqi təşkili işinə müstəqil töhfə verə bilər. Xüsusi olaraq qeyd etmək lazımdır ki, bugün antinisar və dempinq siyasətində xüsusi keyfiyyət elementlərinin inkişaf etdirilməsinə ciddi ehtiyac var. Əlbəttə, qurumun fəaliyyət sferasına aid digər dövlət orqanları ilə əlaqəli, xüsusilə dövlət gömrük xidmətinin vəzifələrinə aid edilmiş bir sıra məsələlər də daxildir. Elə gəlir ki, ayrı agentlik bu sahədə dövlət siyasətinin həyata keçirilməsinə daha həssas yanaşmaq üçün imkanlar yaradacaq. İqtisadçının fikrincə, yeni agentliyin yaradılması inisarçılıqla mübarizədə effektliyin artmasına müsbət təsir göstərə bilər. Tərəfinizdən ayrıca qeyd edilən internet və digər xidmətlərin qiymətlərində ucuzlaşması haqqında isə heç nə deyə bilmərəm. Qurbanov qurumun yaradılması ilə bağlı da xəbər verib. Əlavə etmək lazımdır ki, Azərbaycanda ilk dəfə Azərbaycan Respublikası Prezidentinin 23 iyun 1992-ci il 3 nömrəli fərmanı ilə Antinisar Siyasəti və Sahibkarlığa Kömək Komitəsi yaradılıb. 2001-ci ildə İqtisadi İnkişaf Nazirliyinin tərkibində Antinisar Siyasəti Departamenti kimi fəaliyyət göstərib. 2006-cı il dekabrın 28-də İqtisadi İnkişaf Nazirliyi yanında Antinisar Dövlət Xidməti yaradılıb və İstehlak Bazarına Nəzarət funksiyaları da xidmətin səlahiyyətlərinə aid olunub.